Masallıda 5 bal gücündə zəlzələ baş verib. Halbuki, bugünlərdə Seysmoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli bildirmişdi ki, güclü zəlzələ olmayacaq. Amma görünən odur ki, baş seysmologun prognozu özünü doğrultmadı. Ekspertlər də yeni təkanların ola biləcəyini istisna etmirlər. Son ayda yeraltı təkanlar tez-tez baş verir. Bu artıq mütəmadi xarakterə, mütəmadi formata çevrilib. Yaşadığımız region elə Türk zəlzələsindən tutmuş region aktivləşib. Qonşu plitələrin hərəkəti nəticəsində bizim yaşadığımız regionda titrəyişlərlə müşahidə olunur və biz bunun şahidi oluruq. Əlbəttə, yeraltı təkanların tez-tez baş verməsi bu təkanların artmasına xəbər verir. Mütəmadi olaraq zəlzələ baş verəcək, çünki xüsusi seismik dövrülük indi baş verir. Ekspertlər onu da deyiblər ki, Azərbaycanda daha güclü zəlzələ baş verə bilər.